Qəzalı binalarla bağlı problemlərin həlli üçün görüləcək işlər açıqlanıb. Bu barədə Milli Məclisin bugün keçirilən iclasında Nazirlər Kabinetinin 2023-cü ildə fəaliyyəti haqqında hesabatını təqdim edən baş nazir Əli Əsədov məlumat verib. İclasla bağlı daha ətraflı məlumatı əməkdaşımız Rəqsanə Qasımzadədən öyrənəcək. Salam Rəqsanə, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir olsun Ayşən, hər vaxtınız xeyir əziz tamaşaçılar. Milli Məclisin yaz sessiyasının növbəti plenar iclası keçirilir və bu iclas digərlərindən bir qədər fərqlidir. Çünki bugün burada hökumət başçısı və hökumət üzvləri iştirak edir, açıqlamalarla boldur, belə deyim, iclas və müzakirə olunan, daha doğrusu açıqlamalara və sizin qeyd etdiyiniz mövzuya keçməzdən öncə istəyirəm bir önəmli məsələni və açıqlamanı nəzərinizə çatdırım ki, bu ilin sonuna dək işğaldan azad olunan 25 yaşayış məntəqəsi üzrə ümumilikdə 5.171 ailənin köçürülməsi planlaşdırılır. Bu isə təxminən 20.000 nəfərdən çoxdur. Bundan başqa, baş nazir çıxışında vurğulayıb ki, Böyük Qayıdışa dair birinci dövlət proqramına uyğun olaraq 2026-cı ilə dək 34.500 ailənin köçürülməsi təmin olunacaq. Bu isə 140.000 nəfər deməkdir. Post-müharibə dövründə 6.000 mənzil şəhid ailələri, müharibə ailələrinə və digər və həssas qrupdan olan digər şəxslərə təqdim edilib ki, onlara həmçinin 474 avtomobil müharibə əlillərinə təqdim edilib. Bundan başqa plenar iclasda çıxış edən baş nazir əlavə edib ki, hərbi qulluqçulara 473 ədəd tam təmirli mənzil alınıb. 2024-cü ildə siz bilirsiniz ki, işğaldan azad olunan ərazilərdə mina problemi əsas problem kimi qalmaqdadır və 2024-cü ildə işğaldan azad olunan ərazilərdə 60.000 hektar ərazinin minalardan təmizlənməsi planlaşdırılır. Onun sözlərinə görə geniş miqyaslı layihələrin həyata keçirilməsi üçün işğaldan azad olunmuş ərazilərə 2023-cü ildə ANAMA və mina təmizləmə əməliyyatı keçirən digər qurumlar tərəfindən ümumilikdə 53,1 min hektar ərazi minalardan təmizlənib. Həmçinin siz qəzalı binalar mövzusuna toxundunuz. Bəli, burada çıxışda Əli Əsədov həmçinin o mövzuya da toxundu və qeyd etdi ki, ölkə ərazisində qəzalı binalarla bağlı problemin həlli üçün son illərdə Respublikanın 12 şəhər və rayonlarında qəzalı binalar sökülərək əvəzində və yerində yeni binaların tikintisinə və ya sakinlərə maddi yardımların verilməsinə 44,7 milyon manat vəsait ayrılıb. Onun çıxışından sitat gətirim ki, 26 binada yaşayan 971 ailənin mənzil şərait yaşayış şəraiti yaxşılaşdırılıb. Bakı, Gəncə və Sumqayıt kimi iri şəhərlərdə ən təhlükəli vəziyyətdə olan 69 bina, orada isə 2886 ailə ilə bağlı tədbirlərin həyata keçirilməsi üçün 50 milyon manat vəsait ayrılıb növbəti 3 ildə. Bu istiqamət işlər davam etdiriləcək. Eləcə də az öncə də canlı bağlantının əvvəlində də mən sizə qeyd etdim ki, önəmli açıqlamalar burada səsləndirildi. Qeyd edildi ki, 2023-cü ildə minimum əmək haqqı 300 manatdan 345 manata qədər çatdırılıb. Lakin bu da son deyil. Təhsil mövzusuna toxunan baş nazir həmçinin o sahədə də görülən işləri açıqladı. Eləcə də qarşıda duran vəzifələri səsləndirdi. Bu barədə isə biz sizə İctimai Televiziyanın xəbərlər xidməti olaraq növbəti xəbər buraxılışlarında ətraflı məlumat çatdıracağıq. Təşəkkür edirik Rəqsanə ətraflı məlumat üçün.